Bu müəllim sıradan sadə adamdır. Onun səhhəti ilə bağlı xəbərlərin yayılmasını istəmirəm. Bunu Bakı metropoliteninin sabiq rəisi Tağı Əhmədovun həyat yoldaşı Salatın Əhmədli deyib. O bildirib ki, sabiq rəisin səhhəti yaxşıdır, heç kim narahat olmasın. Jurnalistlərə hörmətim var, ancaq nəzərə alın ki, Tağı müəllim sadə adamdır. Onun səhhəti ilə bağlı xəbərlərin yayılmasını istəmirəm. Belə şeylərin yazılmasını jurnalistlərə yaraşdırmıram. Qeyd edək ki, bir müddət əvvəl mediada Tağı Əhməd Onun səhhətinin pis olması xəbəri yayılmışdı. Həkimlər ona onurğa beyin iltihabı diaqnozu qoyublar. O, özü jurnalistlər açıqlamalarında uzun müddət şəkər xəstəliyindən əziyyət çəkdiyini, yeyirə bilmədiyini demişdi.